özünü qandalayıb aparıblar və açmayıblar. Az qala deyir, ürəyim gedirdi, vəkilinə də deyib. Ürəyim gedir, qolumu deyir, açmırlar. Yerə yıxılıram, açmırlar ki, qol çəksə oracaq. Tural Vəliyev inancılı məhbusdur. Anası Nigar Vəliyevanın sözlərinə görə digər əksər inancılar kimi o da küçədən oğurlanaraq həbs edilib və narkotik ittihamı ilə təqsirləndirilir. Nigar Vəliyeva övladının təqsirsiz, həbsinin isə sifarişli olduğunu bildirir. Martın 11-i zəng elədim Tural. Kvartirant qalır Tural orada, kirayə qalır. Dedi ki, ana, mən yunub gedirəm işə. Çünki Tural gecə saat 1-də, 2-də gəlir, çaylı restoranda işləyir. Onun işi ağırdır, o heç ara gedə bilmir, yalnız işində olur. 1-də, 2-də gəlir, ona görə yatır, gün orta üstü namaz qılır, gedir işə. Hə, dedi, gedirəm işə. Bir et çəkmədi, nəvəm zəng elədi ki, ay nənə, atama zəng çatmır, deməli bu düşüb işə binanın həyətin altında mağazinlər, bərbərzad var. Düşüb ora gedəndə bunlar 12-13 nəfər durubmuşlar. Gedən kimi uşağı mən buna tutmaq demirəm ki, mən buna adam oğurluğu deyirəm. Yapışıblar uşağa, o Turala götürüb mindiriblər. Hamı görüb orada bərbər, mağazinlər, hamısı. Binanın altı hamısı mağazindir. Bunlar mindiriblər maşına götürüb aparıblar. Polis idarəsinə. Yəni, mən sonra bildim 24-də, yəni 24-cü polis idarəsinə və mən yoldaşımla durub getdim ora. Dedilər ki, indi sizə deyəcək, ay deyəcək, heç nə biz orada durduq müəyyən axşama qədər. Axşam idi, gördüm, arxaya maşın keçdi, qoydu. Mən dedim elə ki, mütləq o Tural olacaq. Götürdülər, getdilər. Nəysə, bunlar mənə dedilər ki, bu upravleniyə getdi, Qara-Qarayevdə, metronun yanındakı polis idarəsinə. Biz üst tutduq, yenə ora getdik, dedilər ki, hələ tədqiqatçı müstəntiqə zədə verilməyibdir, birinci gün gələrsiz. Getdik, abalım, nə olub, bir səbəbin deyin, nəyə deyib. Müstəntiqlə getdim, danışdım, dedi ki, müstəntiq dedi ki, şeydir, 4 ay həbs verdilər. Narkotiklə bunları şərriyiblər, birin-birin 24-də veriblər. 34-ün birin. Orada da aparıblar, bunu şəriyiblər və deyiblər ki, sən əgər bura qol çəkməsən, atanı gətirəcəklər bura. Atanı şəriyib, narkotiklə atacaqlar içəri. Özünü qandalayıb aparıblar və açmayıblar. Az qala deyir, ürəyim gedirdi, vəkilinə də deyib. Ürəyim gedir, qolumu deyir, açmırlar. Yerə yıxılıram, açmırlar ki, qol çəksə oracaq. Həbs verilən günü 4 ay, 3 gün idi tutulduğu. Dedilər ki, evə baxış keçirməliyik. Dedim, buyurun. Qəfiləti, baxış, yox, özünü gətirmədilər. Müstəntiq nümayəndə ilə gəldi. Olmayıb gəliblər evə, nümayəndə ilə müstəntiq yoxladılar. Hər bir yeri hamama qədər, əyəx yoluna qədər, üzr istəyirəm, hər bir yeri yoxladılar. Qabların, şkafların, qazanların içinə qədər yoxladılar. Və dedilər ki, heç bir şey yoxdur, narkotik, psixat maddələr və cinayət xarakteri, heç nə yoxdur. Telefonda dedilər, yaxşı telefonun dedilər, 3 ay yoxlayaq görə, telefonu da yoxladılar, heç nə yoxdur, kart da yoxladılar. Nədir məqsəd? Səbəb nədir? Bunun balaları qalıb, mən 65 yaşım var. Mən təqaüddə, pensiyada olan valideynəm. Necə baxım onun uşaqlarına? Necə baxım? Uşaqlar 15-16 yaşında oğlandır. Mən onları apardım, atası orada apardım, bunlara atası türmədəyikən tutulub martın 11-i. Aparmışam bunları rayona, bunlara ax pasport almışam. Hərbiyə çağırırlar, qeydə alırlar. Ax pasport, bunlar gələcəyin əskəridir. Nə səbəbə sən? Sən ged cinayət eləyənləri, narkotik satanları, narkobaranları, satanları tutmurlar ki. Onlardan çünki alırlar nəsə, ona görə tutub basırlar. Neyniyib? Adamı öldürüb, neyniyib? Qanını da yoxlatdırdı. Dedim, yoxlayın, xahiş edirəm düzgün, qanında da çıxmadı heç nə. Yaxşı nədir? Bir dənə şahid yoxsa, nəsə eləyib, haradasa eləsə monitora düşər, nə ala, nə satan, nəyə görə, nə məqsədə sən şərriyirsən xalqın cəfakir, tərbiyəli, əqidəli, qiriyyətli oğullarını nə səbəbdən salasız içəri. İnternetdə veriblər ki, İranla bağlı. Yaxşı, İranla bu telefonda heç kim yoxdur, danışmayıb İranla. Heç nə bir, özlərindədir də, mən də deyir ki, yoldan tutub qəfil aparıblar. Heç nə yoxdur, cibində bir qəpik uşağın pul da olmayıb. 12 manat kartında mən atmışdım ki, hərdən piyada gedib gəlir.
götürüblər, İranla bağlı nəyi var, yoxladılar da, telefonunu görsünlər, hara ilə danışır, nə ilə danışır, nə nədir, onlardadır, məndə deyil ki, qəfil yoldan tutub aparıb, tutmayıblar, oğurlayıblar, bu adam oğurluğudur. Məhdudiyyətlər qoymuşlar, nə görüş vermirdilər, nə telefon danışığı yox idi, telefon danışığı yox idi, həm də görüşmürdük. Narkotik satanın evi olar, eşiyi olar, kiraya qalır, çatdıra bilmir, 15 yaşı var. Divarlara vurur ki, atam hanı, əziyyət çəkib mənlə oğul böyütmüsünüz, mənim uşağımı aparıb bu dərəcədə orada şərliyirsiniz, günahlandırırsınız, cəzalandırırsınız. Hələ hansına nə deyirsən, deyir yuxarıdan tapşırıblar. Başa düşmürsən ki, bu nədir? Bu tapşırıqlandır. Yuxarıdan tapşırıblar, sən cəmaatı əzməlisən. Belə olmur. Onun uşaqları uzay travma aldı. Hər gün gəlirlər, nənə atam nə ola, nənə atam nə olacaq? Nə deyim mən uşağa? Mən tələbim odur ki, mənim günahsız evladımı buraxsınlar, içəridə saxlayıb zəhərləməsinlər, onun orqanizmasını pis günə qalıb orada.